Salam, Real İntervyu efirdədir. Tütünün insan orqanizminə zərərindən danışacağıq. Yəni, bu səpkidə olan söhbətlərimiz davam edir. Və elə bizim növbəti qonağımız da Elmi Tədqiqat Ağciyər Xəstəlikləri İnstitutunun şöbə müdiri, pulmonoloq Sevda Mustafayevadır. Hər vaxtınız xeyir olsun Sevda xanım. Xoş gəlmişsiniz və təşəkkür edirik dəvətinizi qəbul etdiyinizə görə. Biz mütəmadi olaraq, yəni Real TV-də məhz sizin elə həmkarlarınızla tütünün zərərli vərdişləri bağlı danışmışıq. Ümumiyyətlə, gəlin sualı biraz daha ümumi qoyaq ki, bax, bugün Azərbaycanda tütün çəkmək ilə bağlı vəziyyət nə yerdədir? Yəni, tutaq ki, hər ay dəyişkən bir statistikanı izləyirik mi, mənfiyə yaxud müsbətə doğru? Necə qiymətləndirərdiniz bir pulmonoloq olaraq? Ümumiyyətlə, tütün çəkmə bütün dünyada və bizim də ölkədə yayılmış bir faktdır. Və hər ildə bu göstəricilər artır. Ələxsus da qadınlar arasında və uşaqlar arasında bir artım tendensiyası var. Düzdür, bizim ölkədə başqa ölkələrə nisbətən, bəzi ölkələrə nisbətən qadınlar arasında tütün çəkmə azdır. Amma yenə də artım tendensiyası hiss olunur. Hiss olunur. Ümumiyyətlə, bax, Sevda xanım, bax, həkim olaraq siz bir nəticə çıxarmasınız mı ki, nə üçün insanlar tütünə meyil eləyir? Tütünə meylinin səbəbi nədir? Yəni, insan axı bunsuz da ötüşə bilər də həyatında. İnsanlar var, heç vaxt həyatında istifadə eləmir tütündən. Bəli, biz əvvəllər tütünə bir zərərli vərdiş kimi baxırdıq. Amma son illər Ümumdünya Səhiyyə Təşkilatının verdiyi, də belə, bəyan etdiyinə görə, tütün çəkmə artıq epidemioloji hal almış bir xəstəlikdir. Hətta epidemioloji hal almış xəstəlik. Çox maraqlı bir açıqlama deyə gəlmişkən. O tütün çəkmə artıq xəstəlik kimi qiymətləndirilir və buna vərdiş edən insanlar çox çətinliklə bundan canını qutara bilir. Hətta araşdırmalara görə bəzi narkotik maddələrdən daha çox psixoloji asılılıq yaradandır. Hamısına yox, amma bəzilərindən daha çox psixoloji asılılıq yaradan bir səbəbdir. Statistikaya görə, baxın, kişilərin qadınlara nisbətən 4-də 1 nisbətdə siqaret çəkəndilər kişilər. 4-də 1, və bunların 66%, ümumiyyətlə, dünyanın kişi əhalisinin 3-də 1 hissəsi siqaret çəkir və bunların 66%-ı siqaret çəkməyə 18 yaşına qədər başlayıblar. Yəni, daha cavan yaşlarında. Belə deyək də, bir az ciddi yanaşmırlar, onun ciddiliyini anlamırlar, hansı fəsad törətdiyini anlamırlar, o yaşda başlayırlar. Və artıq ona alışırlar, ondan bir psixoloji və fiziki bir asıllığı yaranır. Ondan sonraki zamanda ayrıla bilmirlər. Ayrıla bilmirlər və ondan asılı olurlar. Bu, ümumiyyətlə, bax, tütün çəkmədən ki, biz qeyd edirik, siz qeyd edirsiniz ki, erkən yaşdan başlanır da, yəni bəzi insanlar meyil eləyirlər, məktəblərdə filan da, yəni o təsir dairəsində düşərək. Sevda xanım, nə baş verir yetkinlik yaşına çatmayan bir insanın, yəni orqanizm inkişafdadır, düzdürmü? Kifayət qədər onun qidalanması lazımdır və bu məqamda tütünün o zərərli təsirləri insan orqanizminə birbaşa müdaxilə etməyə başlayır. Bax, o müdaxilə zamanı orqanizmdə siz nələri müşahidə etmişsiniz öz pasiyentlərinizin nümunəsində, nələri görmüşsünüz? Bilirsiniz, biz pulmonoloqıq, yəni tənəffüs orqanları xəstəlikləri ilə məşğul olan həkimlərik. Bizim yanımıza gələn xəstələrdə biz artıq o qədər ciddi bir dəyişikliklər görürük ki, daha çox bərpa olunmayan, geri dönməyən, ağır fəsada gətirilmiş biz hallarla rastlaşırıq. Ümumiyyətlə, siqaret çəkmə bir çox orqan və sistemlərdə ciddi bir problemlər yaradır. Amma tənəfüs orqanlarında daha ciddi, məncə, problemlər yaradır. Yəni, bunlardan nə deyə bilərəm? Baxın, ağciyərlərin xroniki obstruktiv xəstəliyi, xroniki bronxit, ağciyərlərin emfizeması, ağciyərlərin xərçəngi.
Bundan əlavə tütün çəkmənin ürək damar sisteminə verdikləri fəsad xroniki ürək xəstəliklərinə, mərkəzi sinir sistemində yaratdığı problemlərə, ümumiyyətlə, ümumi bütün orqanizma yaratdıqları fəsadları biz görürük, ağırlaşmaları görürük. Götürək, ağciyər xəstəliklərinin bu saat ən ciddi problemləri olan axoq xəstəliyi, ağciyərlərin xroniki obstruktiv xəstəliyi. Siz bilirsiniz ki, bütün dünyada bu yayılmış xəstəlikdir. İl-ildən xəstəliyin sayı artır. Artıq ölüm səbəbinə görə, Ümumdünya Səhiyyə Təşkilatının verdiyi statistikaya görə üçüncü yerdədir. Hətta üçüncü yerdə bu xəstəlik gedir. Və bu rəqəm getdikcə artır. Bunun yaranma səbəbində bir çox məişət və professional tozlarının qəbul olunmasıdır və ön planda da siqaret çəkmədir, tütün çəkmədir. Və bu xəstəlik getdikcə progresivləşən, müalicəyə tabi olub, amma sağalmayan bir xəstəlikdir və ağırlaşmalara və ölümə gətirən bir xəstəlikdir. Siz qeyd edirsiniz məişət tozları. Bax, elementar bir misal götürək. Məsələn, tutaq ki, pasiv tütün çəkmə deyilən anlayış var da. Yəni, insan aktiv şəkildə tütün çəkən bir insanın yanında olduqda, istər dost olsun, ailəsi olsun, daha geniş miqyasda desək, bu halda əlbəttə ki, onun orqanizmi təsirə məruz qalır. Nə baş verir? Yəni, pasiv tütün çəkmənin zərərlərinin barədə nələr deyə bilərsiniz? Pasiv tütün çəkmənin özü də çox ciddi bir problemdir. Baxın, ildə 6 milyon insan tütün çəkmə səbəbindən yaranmış problemlərdən dünyasını dəyişir. 6 milyon insan tütün çəkmədən? 6 milyon insan. Səbəb yəni tütün çəkmədir? Tütün çəkmə nəticəsində yaranan problemlər, yəni xəstəliklər, ağırlaşmalar. Və bunların 5 milyonu aktiv tütün çəkən isə 600 minlən artığı pasiv tütün çəkəndir. Görün, nə qədər böyük rəqəmdir. Yəni, siqaret çəkməyən bir insanlar üçün, amma məcburi tütün çəkməyə, pasiv tütün çəkməyə məruz qalanlar. Yəni, onlar da həmən tüstünü udurlar, həmən nəfəs yollarına gedir və zədələyici təsiri göstərir. Bəs immunitet güclü olsa necə? Yenə də bu öz təsirini göstərəcək. Burada söhbət immunitetdən getmir. Burada söhbət onun nə dərəcədə qəbul olunmasından, neçə müddət qəbul olunmasından. Bax, ondan daha çox asılıdır. Təbii ki, bəzən insanlar gəlir, deyir ki, hə, mənim babam çəkib indiyə kimi xəstə olmayıb. Bu elə deyil. Amma insanın orqanizmının bir cavabı var, reaksiyası var. Birində daha gec, birində amma daha tez reaksiya verir orqanizm. Bu da individual olaraq. Tək immun sistemində bağlamayaq, genetik bəzən amillərə də bağlıdır. Yəni, siqaretin çəkmə miqdarına bağlıdır, yaşayış tərzinə bağlıdır. Yəni, bir çox şeyə bağlıdır. Amma gec ya tez hamıya təsir eləyir və mənfi təsir edir. Mənfi təsir. Bax, Sevda xanım, son illəri müqayisə edəndə ölkəmizdə nələri, məsəl üçün, müşahidə etmək olar ki, yəni, bax, mən əvvəldə də əslində bu sualı verdim ki, vəziyyət müsbətə doğru dəyişir, yoxsa mənfi tendensiya hələ də qalmaqdadır. Siz qadınları qeyd elədiniz ki, başqa ölkələrlə müqayisədə Azərbaycanda azdır da. Amma ümumilikdə, ümumi mənzərəmi götürsək, vəziyyət necədir? Çıxış yolumuz var mı, yoxsa? Bilirsiniz, burada bir tütün çəkmə statistikanı azaltmaq üçün bir çox faktorlar lazımdır. Bunlar bir neçə hissəyə bölünür. Ailədə gələn tərbiyədən, məktəbdə aparılan profilaktik, yenə də müəllimlərin apardığı profilaktik tədbirlərdən, söhbətlərdən, danışıqlardan və təbii ki, dövlətdə aparılan işlərdən. Bizim ölkədə artıq tütünün reklamı qadağa qoyulduğu üçün, əlbəttə ki, biz bundan bu çox müsbət bir təsir göstərəcək və göstərir. Əgər uşaq evdə görürsə, onun valideyni siqaret çəkir. Nümunə götürürdü ondan. Və hər bir uşaq üçün onun ailəsi, atası, anası, valideyni hər şeydir, bir dünyadır. O görürsə, əgər ata siqaret çəkir, təbii ki, də o uşaq deyəcək ki, atam eləyirsə, anam eləyirsə, deməli, düzgün, yaxşı bir işdir, o da onu eləyəcək. Sonra çıxır həyətdə ətrafdakı uşaqlardan, yəni öz həm yaşıtlarında onu görürsə, onlardan götürəcəkdir o pis vərdişi.
Məktəbdə bir çox vaxtı məktəblərdə də bu problemlə üzləşirlər, amma yenə də böyük bir vəzifə düşür müəllimlərin məncə üzərinə. Onlar dərslərdə siqaret çəkmənin, tütün çəkmənin zərərini orqanizma, sağlamlığa, gələcəyə, onlar onu da təbliğ eləməlidirlər məncə. Aha. Sevda xanım, bax siz nəfəs yollarının, yəni tam sistematik olaraq təbii ki bilirsiniz və maraqlıdır ki, bax tütün tutalım yaş artdıqca, müəyyən bir insan yaş həddinə çatdıqda, tutaq ki 50-60 yaşlarında hansı təsirləri göstərir nəfəs sisteminə, yəni nəfəs orqanlarına, yəni hansı artıq mənfi tendensiyaları müşahidə edirsiniz bir həkim kimi? Bax, sizə müraciət edən xəstələrinizin arasında hansılar ki, həmin xəstəliklərin kökündə elə tütün çəkmə dayanıb əslində? Ümumiyyətlə, siqaret çəkən insanlarda, uzun müddət siqaret çəkən insanlarda yaş artdıqca və siqaret çəkmə müddəti, tütün istifadəsi müddəti artdıqca problemlər artır, xəstəliklər ağırlaşır, ağır fəsadlar verir. Və yaşı artıq olunca xəstəlik də daha ağır keçir, daha çox fəsadla. Məsəl üçün, 35 yaşında bizə müraciət edən siqaret çəkən insanlarda bronxit, yəni obstruktiv xəstəlik yeni yaranır. Bəlkə yeni yaranıb, yeni formalaşıb, bəlkə bir o qədər ağır deyil. Amma biz onları başa salırıq ki, 5 ildən sonra daha ağır vəziyyətdə gələcəksən, 10 ildən sonra artıq özün gələ bilməyəcəksən, səni gətirə bilərlər. Yəni, yaş artdıqca, xəstəliyin stajı artdıqca, tütün çəkmənin müddəti artdıqca təbii ki də problemlər də artır. Xəstəlik də daha ağır olur. Bir sualım da olacaq. Daha yaşlı insanlarda xərçəng riski daha çox artır. Ümumiyyətlə, çoxdurmu yəni ağciyər xərçənginin kökündə məhz tütün çəkmənin dayanması? Ümumiyyətlə, ağciyər xərçəngi ilə xərçəngi aşkarlanan xəstədə birinci suallarımızdan tütündən istifadə edirsiniz. Birinci sualı verirsiniz. Bəli. Çox maraqlı yeri gəlmişkən, bir yanaşmadır. Və cavab necə olur? Əksər hallarda, bəli, onun əsasında siqaret çəkmə. Deyanır. Və bir sualım da olacaq, Sevda xanım. Bax, tütündən imtina edən bir şəxs, bax, qeyd eləyəcəz məsəl üçün, 35 yaşda ya müəyyən bir yaş həddində, imtinadan sonra həmən bu qeyd etdiyiniz xəstəliklərin artması riski azala bilərmi? Bəli, həlbəttə ki. Bax, o barədə istəyirdik, biraz ətraflı tamaşaçılarımıza məlumat verəsiniz. Yəni, mən bunu atdım və bundan sonra mənə hansı gələcək gözləyir? Siqaretdən ayrılmaq heç zaman gec deyil. Yəni, hər bir yaşda onun insan xeyrini görür. Amma təbii ki də nə qədər tez açsaz, nə qədər tez çəkinsələr, bir o qədər də xeyrini də çox görərlər. Ona görə nə qədər erkən zamanda insan bu vərdişdən çəkinsə, bir o qədər də effektini görər. Amma hər bir yaşda bizim xəstələri götürürəm mən. Siqaretdən əgər biz, burada həkimin də üzərinə çox böyük bir vəzifə düşür. Bəli. O xəstəni başa salmaq, onu inandırmaq, onu çəkindirmək, onda haradasa bir ümid yaratmaq ki, bəli, o bunu bacaracaq. Çünki çox çətindir onlara ayrılmaq. 35 il, 40 il siqaret çəkən insan deyir ki, artıq bu mənə hava kimi, su kimi, çörək kimi lazımdır. Mən bunsuz qala bilmərəm. Yəni, bunu bacarmaq da çətindir. Amma hansı xəstə ki, doğrudan da siqaretdən çəkinir, ayrılır, bir müddətdən sonra, müəyyən zamandan sonra o müsbət effekti özü də görür. Hətta təşəkkürlə gəlir ki, doktor çox sağ olun sizin sözünüzdən sonra, təklifinizdən sonra. Mən nə qədər özümdə bir yaxşılaşma, yüngülləşmə. Bax, siz, aha, bəli. Siqaret çəkməni, çəkmədən ayrılandan sonra 5 il ərzində insanın bronxlarında bərpa gedir. Nəfəs yollarında, bəli, bərpa gedir. 1 il ərzində təngi nəfəsliyin, öskürəyin azalması, 5 il ərzində o bronxların, belə deyək, duvarlarının, serikli qışasının yavaş-yavaş bərpası. 10 ildən sonra xərçəng riskinin siqaret çəkməyənlərə çəkməyənlərin riski səviyyəsinə enməsi, 15 ildən sonra ölüm riskinin 50% azalması,
Yani bu kadar bir statistik göstericiler var. Bir son sorum da olacak. Aslında bu sizin danışıklarınıza əlavə olarak ben bu fikirlerinizden çıxış ederek deyirəm. Sevda xanım, bak, aktiv tütün çekme aydın məsələdir ki, xərçəngə səbəb ola bilir. Bəs pasiv tütün çekme necə? Pasiv tütün çekme, yəni insan heç vaxt siqaret çekmeyip, ama ailədə daim buna məruz qalıb. Yoldaşı tərəfindən tutaq ki, ya nə bilim, digər ailə üzvləri, ya ətrafı. Bu pasiv tütün çekme xərçəngi, ağciyar xərçənginə səbəb ola bilirmi? Yoxsa bəli, bu, hətta pasiv tütün çekme? Pasiv tütün çekme həm ağciyarın xərçənginə, həm ağciyərlərin xroniki obstruktiv xəstəliyinə, həm bronxitlərə. Bəzən qadın gəlir, siqaret çəkmir, amma araşdırırıq və müayinələr nəticəsində ağciyərlərin xroniki obstruktiv xəstəliyi diaqnozu qoyulur. Hansı ki, əsasən kişi əhalidə də, yəni kişi xəstələrində aşkar olunur, qeyd olunur. Amma qadında da o zaman araşdırma nəticəsində illərlə evdə, ailədə pasiv tütün çəkməyə məruz qalması da ortaya çıxır. Çox maraqlı bir qısa yeri gəlmişkən statistikadır. Çünki pasiv tütün çəkmə, yəni heç də aktiv tütün çəkmədən öz zərərli təsirinə görə geri qalmır, qeyd etdiyiniz kimi. Bəli. Sevda xanım, təşəkkür edirik studiyamıza gəldiyinizə görə və doğrudan da çox zəruri olan bu mövzunun təfərrüatını tamaşaçılarımıza izah etdiyinizə görə. Minnətdarıq. Çox sağ olun, təşəkkür edirik. Tütün çəkmənin İnsan orqanizminə zərərli təsirlərindən danışırıq. Yəni bu mövzuda söhbətlərimiz davam edir və bizim qonağımız Elmi Tədqiqat Ağciyər Xəstəlikləri İnstitutunun şöbə müdiri, pulmonoloq Sevda Mustafayev idi. Salamat qalın.